puntuacijos negu bet kokia panam blet pagumo ruošiu blet ką panam blet korumą ant savo ruošiu blet čilė blet bizim büyük ortašimus blet visom hakkında blet na halka bir šimat edinler na halka atımlar buradan size diyelim sizi tutup blet bir bir blet ağzınıza veririm ka ve yana sözünüz varsa blet visom nömresi var visomun yeri belli ünvanı belli sözünüz var blet canınız belli blet sövbet edinler de ka kaçımı blet burada ses bırakırsınız. Dast oyuncuların hakkında, dast oyununu istemeyen, yaxşı olan istemeyen bilet buramı gəhəb olar, cırıq olar. Siz bilet gününə qədər gəhəbənin bolasınız ki, siz bilet gününüzə peyser adamsınız ki, bilet yaxşılara bilet nə halka atırsınız. Sizin payınıza bilet yalan danışanın hər bir şeyin siz kim siz gününüzə cırıqsınız bilet, siz gününüzə bilet anası batsın gəhəb o adamsınız ki, bilet Vüsal kimi qardaşın haqqında bilet nə halka yayırsınız. Nədir ki, Vüsal Fikrətin haqqında pis danışıb, rəisin haqqında pis danışıb, dövlətin bilet götünə girən qəhbələr söz sizin, dövlətin bilet götünə girən anası bacı cırıqsız siz. Vüsalda da anavızı bacıqızı siz ki, pılın verməyib bilet, yanıqlı qalıbsız, ay cırıqlar, siz kim sizin mənliyivsiz, siz kim sizin yaşayışınızı. Yenə deyirəm, Vüsal istəməyənin bu anasını bacısınız kim, hər bir şeyiniz kim, nəsliniz kim. Deyirəm, burada kimin sözü var, bilet gəlin üzbə üz verim sizin ağzınıza, qəhbə yığını. Yaxşıların da halqa atan cırıq yığını bilet. Kişi sözsə bilet, yer deyil, ünvan deyil, gəlin verim sizin bacınızın ağzınıza, anavızın ağzına verim bilet sizin. Siz gör bilet, nə qədər göt adamsınız ki, fəhsi fikrətə görə hansısa bilet, dustağa pres verənə görə bilet, narahat olayan olan cırıqlarsınız siz. Siz kimsizin mənliyivsiz, siz kimsizin dalınızda duranlarınızın ağzın. Göt yığını göt. Sizi tutup anavızı sikəcəm səbəbi olun. Çıxardacam sizi üzə. Sizin anavızı sikməyi mənə borc olsun. Vüsalın haqqında yenə deyirəm pis danışan, Vüsalın haqqında pis düşəndən nəslin sordun. Bütün oturup işləyənlərin ağzını sikim və deyirəm. Kişiliyiviz varsa, qeyrətiviz varsa, ünvan yerdiyim bilək gəlim sikimsin nəslinizin ağzını.